Bugün Füzuli şəhərinə növbəti köç olub. Daha 25 ailə, 80 nəfər artıq doğma yurtdadır. Onlara mənzillərinin açarları təqdim edilib. Köçürülən ailələr Füzulidə yeni tikilən evlərdə məskunlaşacaqlar. Bugünə qədər şəhərdə 333 ailə, yəni 1186 nəfərin daimi məskunlaşması təmin edilib. Sonra geldi Füzuli rayonu. Mən buradan çıxanda bir yaşım olub, görməmişəm, amma mən bura necə sevimizlə gəlmişəm, onu bir Allah şahiddir. Bir rabitə texnikomun yataqxanasında yaşamışıq, bir müddət orada yaşamışıq, indi şükür Allahım günkünə öz elimizə, obamıza köçmüşük.